Phillips Curve veya Phillips eğrisi. Phillips eğrisi 1950. yılda William Phillips tarafından yaratılmış ve inkişaf ettirilmiş iktisadi anlayışdı. Phillips müşahidə etmişdi ki, yüksək inflyasiya olan zaman ölkədə aşağı işsizlik olur və bu dövr iqtisadi inkişaf dövrü olur. Və nə zaman ki, ölkədə yüksək işsizlik hökm sürür və iqtisadi zəifləmə olur, bu zaman ölkədə aşağı inflyasiya müşahidə olunur. Bəs nəyə görə belə olur? Ölkədə iqtisadi inkişaf və işsizlik səviyyəsi aşağı olanda, işləyən əhali kütləsi və onların maaşı daha çox olduğu üçün əhali daha çox pul xərcləyə bilir və dövriyyədə daha çox pul olur. Beləliklə, inflyasiya artır. Əksinə, işsizlik hökm sürəndə işləyən əhali az olduğu üçün dövriyyədə daha az pul olur və inflyasiya səviyyəsi aşağı düşür. Beləliklə, bu müşahidələr əsasında Phillips əyrisi qrafikini yaradır. Qrafika baxaraq, inflyasiya ilə işsizliyin sabit və tərs bir əlaqəyə malik olduğunu müşahidə edə bilərik. Onun teoriyasına görə, İqtisadi artımla inflyasiya gəlir və bu da öz növbəsində daha çox iş və daha az işsizliyə səbəb olmalıdır. Lakin 1970-ci ildə iqtisadçılar bu teoriyanı şübhəyə salacaq iqtisadi hadisə ilə üzləşdilər. Stagflyasiya. Stagflyasiya həm inflyasiyanın, həm də işsizliyin yüksək olduğu iqtisadi vəziyyət ifadə edir. Stagflyasiya Phillips'in irəli sürdüyü fikirləri təqzib etdiyi üçün İqtisadçılar bildirdilər ki, bəlkə də Phillips'in yaratdığı bu qrafik short run-da, yəni qısa müddət üçün keçərlidir. Bundan əlavə onlar həmçinin uzun müddətli Phillips əyrisinin olduğunu da bildirdilər. Qrafikdən də gördüyümüz kimi, uzun müddətli Phillips əyrisi şaqli düz xətlə əks olunur və bu onu ifadə edir ki, uzun müddətli dövrdə işsizlik inflyasiyadan asılı olmayaraq dəyişir. Qrafikdə müşahidə etdiyimiz səviyyə işsizlik səviyyəsi ölkənin ideal ən aşağı işsizlik səviyyəsini ifadə edir. Çünki sıfır işsizlik səviyyəsi ölkələr üçün mümkün ideal işsizlik səviyyəsi hesab olunmur. Və son olaraq, optimal inflyasiya səviyyəsi çox vaxt 2% civarında, ideal işsizlik səviyyəsi isə 5% ətrafında hesab olunur. Dəstək olmaq üçün videonu bəyənməyi və abunə olmağı unutmayın.